Son dövrlərdə ən çox istifadə olunan sosial media hesabları, kimi əyləncə, kimi tanınmaq və bir qismi isə məlumat əldə eləmək məqsədi ilə sosial media platformalarından geniş istifadə edir. Bəs sosial şəbəkələr sayəsində populyarlaşan hesabları üzərindən müxtəlif satış və reklam xidmətləri göstərərək gəlir əldə edən şəxslər bu gəlirlərdən vergi ödəyirlərmi? Sosial şəbəkələr vasitəsilə müəyyən xidmət göstərilsin. Bu zaman vergi məcəlləsinə əsasən xidmətin göstərilmə yeri çox önəmlidir. Məsələn, Azərbaycanda xidmət göstərilsə, o zaman əldə olunan gəlirlər də təbii ki, vergiyə cəlb olunmalıdır. Bu vergiyə cəlb olma prosesi də artıq vergi məcəlləsindən söz sözü tənzimlənir. Məcəlləyə uyğun şəkildə gəlir əldə olunubsa, təbii ki, bu rezidentin gəliri sayılırsa, o zaman ödəmə mənbəyindən vergiyə cəlb olunmalıdır. Əgər təbii ki, cəlb olunmasa və bu aşkarlanarsa, uyğun sanksiyalar tətbiq olunacaq. Bir də məsələn tutaq ki, deyək ki, qeyri şirkət formasında influencerlar tərəfindən həyata keçirilən xidmətlər, qeyri-rəsmi formada alınan vəsaitlər və s. var bu göstərilən xidmətlərin qarşısında və bunun uçotunu aparmaq çox çətindir. Yəni burada hər hansı bir rəsmi müqavilə yoxdursa, influencer özü vergi ödəyicisi kimi qeydiyyatdan keçməyibsə, bu xidmətlərdən əldə edilən gəlirlər vergiyə cəlb olunmur. Ekspert həmçinin onu da bildirdi ki, indiki şərtlər daxilində bu sahənin vergiyə cəlb olunması tövsiyə olunmur. Dijital texnologiyaların imkanlarından istifadə edərək gəlirlərin əldə edilməsi məsələləri son illər ortaya çıxmış və aktuallaşmış məsələlərdir. Hansı ki, Azərbaycan bu istiqamətdə müəyyən qədər geri qalır və burada inkişafa daha əlverişli mühitin yaradılmasına ehtiyac vardır. Mütəxəssislər onu da qeyd edirlər ki, qeyri-rəsmi formada həyata keçirilən satışlar bazar iqtisadiyyatının genişlənməsinə, əhalinin gəlirlərinin artmasına müsbət təsir edir. Ona görə də bu istiqamətdə daha ehtiyatlı siyasət həyata keçirilməlidir.